Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bugünkü e, Təhsil Nazirliyinin Təhsil İnstitutunun paylaşdığı sualların növbəti hissəsini 77-dən sonrakı sualların izahını verəcəm. İbtidai riyaziyyat müəllimlərinə dəstək məqsədi ilə videomuz çəkilir. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlarından xəbərdar ola bilərsiniz. Keçək sualımıza. 3a = 10b = 2c = d. Bərabərliyin ödəyənləri natural ədədlər üçün aşağıdakı variantlardan hansı doğrudur? Deməli 3a = 10b-yə = 2c-yə = d-yə Biz burada e, vurma əməlində əgər ki hərfin yanındakı əmsal kiçikdirsə və yaxud yoxdursa o ədəd ən böyük olur. D ən böyük ədədimiz olacaq. D-dən kiçik C olacaq. C-dən kiçik A olacaq və ən kiçik ədədimiz B olacaq. İndi biz bunun üçün bu qaydada yaza bilərikdir. D > C-dən, C, C > A-dan, A da > B-dən. Cavabımız elə A variantı olacaq. Növbəti sualımız 78-ci sualdır. Kvadratın perimetri 24 santimetrdir. Sahəsi bu kvadratın sahəsindən 4 santimetr böyük olan Düzbucaqlının eni 5 santimetrdir. Bu düzbucaqlının perimetrini tapın. Əgər kvadratın perimetri 24-dürsə, biz 24-ü 4-ə bölərik, 6. Kvadratın tərəfi 6-dırsa, sahəsi 6-nın kvadratı olacaq 36. İndi deyək, kvadratın sahəsindən 4 santimetr kvadrat çoxdur. Bunun üstünə 4 gələrik. Olacaq 40 santimetr kvadrat. Düzbucaqlının eni 5 santimetrsə 5 santimetr. Uzunluğunu tapaq. 40-ı böləri 5-ə 8. Artıq düzbucaqlının eni və uzunluğu var. 5 və 8. Bizdən nəyi soruşur? Perimetrini soruşur. O zaman A ilə B-ni toplayırıq. Yəni 8-lə 5-i toplayacağıq. Buracaq 2. 13 13-ü də 2-yə vuranda 26 sm. Cavabımız olacaq A variantı. Növbəti sualımız 79 və 80-ci suallardır. 79-da görək bizdən nə istəyir. Üçbucağın birinci bucağı, üçbucağın birinci bucağı 93. İkinci bucağı düz bucağın 1/3 hissəsi qədərdir üçüncü bucağı tapın. E, deməli, üç bucağın deyək ki, bir bucağı, bir bucağı 93'dür. Digəri düzbucağın, düzbucaq 90 dərəcədir. Onun üçdə biri olsa, 30 olacaq. Deyək ki, bura 30 dərəcədir və üçüncü bucağa tapırıq. Üçüncü bucağı tapmaq üçün bütün üç bucaqların daxili bucaqlarının cəmi 180 dərəcədir. 380 dərəcədən çıxırıq 93-ü, çıxırıq 30-u, qalır 57 dərəcə. Tapdığımız 57 dərəcə üçüncü bucaqdır. Cavabımız A variantı. Növbəti sualımız 80-ci sualdır və 80-ci sualı görək nə istəyir bizdən. Deyir ki, anbarda 732 ton buğdadın 0.5 hissəsi 1-ci gün Qalan buğdanın yarısı isə ikinci gün satıldı. Neçə ton buğda qaldı? Demə anbarda 732 ton buğda var. Bunun 6 da 5 hissəsi 1-ci gün satılıb. 732-ni bölürük 6-ya, vururuq 5-ə. Bu da eləyir 610 ton. Çıxaq görək nə qədər qalır? 730-dan 32-dən 610-u çıxırıq. Və 122 ton məhsulumuz qalıb. Ağcərlik 122 tonun da yarısı, yəni 2 hissəyə bölürük. Yarısı ikinci gün satılıbsa, üçüncü gün yəni qalacaq e, buğda ilə 61 ton olaraq qalacaq. Yəni yarısı satılıb, yarısı qalacaq. Cavabımız D variantı. Növbəti sualımız 81-ci sualdır. 81-ci sualda Qıray necə? Nə istir bizdən? Ana e, qırmızı lentdən 5/3 metr, yaşıl lentdən isə 5/2 metr aldı. Qırmızı lent yaşıl lentdən nə qədər uzundur? 5/3 metr o deməkdir ki, 1 metrimiz 100 santimetrdir. Onun 5/3-ünü tapırıq. 100-ü 5-ə bölüb 3-ə vuracağıq. Eləcə 60 santimetr. Sonra 5də 2 metr alıbsa yaşıldan. Onda 100-ün 5də 2-sini tapırıq. Bu da elə necə 40 sm. Fərqlərin bizdən soruşur. 60-dan çıxarıq 40-ı, qalacaq 20 sm. Cavabımız C variantı. Növbəti sualımız 82-ci sualdır və 82-də bizdən nə istəyir? Eni uzunluğundan 3 dəfə kiçik olan bir düzbucaqlının perimetri 32 santimetrdir. Bu düzbucaqlının sahəsini tapın. Gəlin baxaq, birincisi düzbucaqlı çəkək. Eni x istüsə uzunluğu 3x-dır. Və bunun perimetri 32-dirsə, biz yazarıq 3x + x * 2 = 32-yə. 4x * 2 = 16-ya. Eee, deməli 4x = 32-ni 2-yə bölürük 16. x də bərabərdir 16-nı 4-ə bölsək 4 düşəcək. İndi baxaq, n 4-dür. Uzunluq olacaq 12. Sahəni soruşmur bizdən. Sahəni soruşursa, o zaman 4-ü vurarıq 12-yə, olacaq 48 sm2. Cavabımız E variantı. Növbəti sualımız 83-cü sualdır. Verilmiş diaqramda bir gün ərzində mağazada satılan meyvələrin kütlələri göstərilmişdir. Bir gündə satılan meyvələrin orta statistik nəticəsi nə qədərdir? Orta statistik ədəd deyəndə, yəni median nazırda tutulub. Almanı yazaq, alma üçün. Deməli 10 kq armud 8 kq dilas 9 kq banan 11 kq nar 7 kq biz həmşə e, deməli əgər ki medianı tapırıqsa azdan çoxa doğru düzməliyik 7 8 9 10 11. Əgər tək saydadırsa ortada qalan bizim medianımızdır və yaxud orta statistik nəticədir. Cavabımız olacaq 9. E variantı. Növbəti sualımız 84-cü sualdır. 84-də nə istirir bizdən? Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 8 sm olarsa kvadratın sahəsini tapın biz kvadratın içərinə deməli kvadratın içərinə çevrə çəkirik. Və çevrənin radiusu 8-dirsə, o zaman diametri olacaq. D bərabərdir 8-i burarıq 2-yə. 16 sm. 16. Və burada 16 əgər ki, kvadratın tərəfi 16sa 16-nın kvadratını tapacağıq. Bu da 256 sm kvadrat eləyəcək. Cavabımız B variantı. Növbəti sualımız 85-ci sualdır. Həndəsəyə aid olan sual tiplərindən biridir yenə. Düzbucaqlının uzunluğu 11 sm, eni isə sahəsi 36 sm olan kvadratın tərəfinə bərabərdir. Düzbucaqlının sahəsini tap. Açar kvadratın tərəfi e, sahəsi 36-dırsa, tərəfi 6-dır. Demək, düzbucağın uzunluğu 11, eni 6-dır. Sahəsini necə tapaq? 11-i buralıq 6-ya. 66 sm kvadrat. Cavabımız D variantı. Növbəti sualımız 86-cı sualdır. Məfdil parçasından sahəsi 81 sm olan kvadrat düzəltdilər. Kvadratın sonra həmin məfdil parçasını açıb ondan bərabər tərəfli üçbucaq düzəltdilər. Üçbucağın tərəfi neçə santimetrdir? Əgər 81 düsə kvadrat formalsa tərəf olacaq 9. Biz burada kvadratın perimetrini tapmalıyıq. Yəni 9-u vurmalıyıq 4-ə. 36 Perimetri 36dsa, o zaman üçbucaq düzəldiriksə, 36-nı bölməlik 3-ə. Tərəflər düşəcək 12, 12, 12. Cavabımız D variantı 12 sm. Növbəti sualımız 87-ci sualdır. 87-də görək nə istəyir. Ata saat 7:40-da evdən çıxdı. Zavoda getdi. O 8 saat işlədi. Ata evdən zavoda getməyə və geri qayıtmaq 50 dəqiqə zaman xərcləyir. O saat neçədə evə çatdı? Birincisi 7:40-ın üstünə 8 saat gələcək 8:00. Bu işdə olub. Bir də gedib qayıtmağa 50 dəqiqə zaman xərcləyibsə, bunu da toplayacağıq. O zaman bura olacaq 90, bu da 15. Bu 90-ı belə saxlaya bilmərik. Çevirəcək necə? 90-dan 1 saatın götürərik. 60 dəqiqə də 1 saatdır. Olacaq 16, 90-dan 60 çıxanda qalacaq 30. E, saat neçədə evə çatdı? 16:30-da. Cavabımız B variantı. Növbəti sualımız 88-ci sualdır. Şagird hər dəfə 1 saat 20 dəqiqə olmaqla həftədə 3 dəfə idmanla məşğul olur. Şagird həftədə məşqlərə neçə saat vaxt sərf edir? 1 saat 20 dəqiqə zaman xərcləyirsə, hər məşqə 3 dəfə idmanla məşğul olubsa vurarıq 3-ə. Deməli 3ü 20-yə vuranda 60 dəqiqə eləyir. 3-ü də 1-ə vuranda 3 saat eləyir. 60 dəqiqəni də çevirsək saata olacaq 4. E, demə 3, bu da 1. 4 saat. 1 həftə ərzində 4 saat məşqlərə zaman xərcləyir. Növbəti sualımız 89-cu sualdır. 89-cu sualda görək bizdən nə istəyir. Bir hovuz 1440 litr su tutur. Bu şovuzu 45 dəqiqə ərzində 2 krant axan su ilə doldurur. 1-ci krantdan dəqiqədə 14 litr, 2-ci krantdan axan suyunun həcmini bizdən soruşur. 1-ci krantdan su axma gücü 14-dür, 14 litr. Biz nə edərik? 1440-ı bölərik 45-ə görə X-i bir yerdə neçə litr su axıdır? 32. O zaman 32-dən də çıxarıq 14-ü, qalacaq 18 litr. İkinci krantdan axan suyun həcmi olacaq 18 litr. Növbəti sualımız 90-cı sualdır. Radiusu 4 santimetr olan iki dairəni yanaşı qoysaq, onların diametrləri cəmi neçə santimetrdir? Radiusu 4 santimetr isə, bax bura 4 santimetr isə, bura da 4 santimetr olacaq. Və burdan bura da 4 santimetr olacaq, bura da 4 santimetr olacaq. İki dairəni yanaşı qoysaq, onların diametrləri cəmi neçə olar? Bir çevrənin diametri olacaq 8, digər də olacaq 8 toplayanda 16 sm. Cavabımız C variantı. Növbəti sualımız 91-ci sualdır. 91-ci sualda bizdə deyir ki, bərabərtərəfli üçbucağın perimetri 27 sm-dir. Uzunluğu bu üçbucağın tərəfinə bərabər olan düzbucağın perimetri 22 sm-dir. Düzbucağın enini tapın. 27-ni ilk öncə bölürük 3-ə. Tərəf 9. Yəni düzbucaqlının tərəfi 9-dur, amma eni x-dır. Perimetri var burada. 9 + x * 2 = 22-yə. 9 + x = 11-ə. x də bərabərdir 11-dən 9-nu çıxaraq x də bərabərdir 2 sm. Eni axtarmırdı 2 sm. Cavabımız B variantı. Növbəti sualımız 92-ci sualdır. 92-ci sualda görək bizdən nə istəyir. 92-ci sualda deyir sahəsi 96 196 metr kvadrat olan bağın 4-də 1 hissəsinə meyvə ağacları əkildi. Kvadrat şəkilli həmin hissəni çəpər almaq üçün neçə metr məfdildən istifadə ediləcək? 196-nın 4-də 1-ini tapıram. Bu elə 49. Sahə həmin kvadratın sahəsi 49dsa, tərəfi 49 hansı ədədin kvadratıdır? 7-nə. Tərəf 7-dir. Əgər ki, çəpər eləmək istəyirlərsə, o zaman perimetriniz bunu tapmalıyıq. Dörd tərəf çəpər olacaqsa, perimetr tapılacaq. Yəni 4-ü vuracağıq 7-yə. 28 metr bizə məbdə lazım olacaq. Cavabımız D variantı. Sonra keçirik 93-cü suala. 93-cü sualda nə deyir? Ananın yaşı, qızının yaşının 4 qatı qədərdir. 12 il sonra onların yaşları cəm 74 olacaq. Ananın indiki yaşını tapın. Ana və qız. Qız x-dir, ana 4x olacaq. 12 il sonra deyirsə, bu da artır, bu da artır. Gəlin cəmləyək. X-ləri toplasa 5x + 24 = 74-ə. 5x = alə x də bərabərdir 10-a. Ananın indiki yaşı deməli 4x-dur. 10-u vurarıq 4-ə. 40 yaşı olacaq. Hazırda ananın neçə yaşı var? 40 yaşı. Növbəti sualımız 94-cü sualdır. Avtomobilin yanacaq çənlində x litr benzin var. Avtomobil bir neçə kilometr yol getdi gedilən yola A litr benzin sərf olundu. Və çəndə əvvəlki benzinin yarısı qədər benzin qaldı. Yanacaq çəndə nə qədər benzin qaldı? Məsələnin həllini ifadə edən variant hansıdır? Demək bizim yolumuz X qədərdir. Mhm. İndi avtomobil əgər ki bu X-i gedirsə, digər gedilən yola A litr benzin işlədir biz yazırıq x - a xərcləyir. Sonra və çəndə əvvəlki benzinin yarısı qədər. Benzinimizdə x qədər götürsək, x qədər götürsək yarısı xərclənir. Deyir əvvəlkinin ə, benzinin yarısı qədər benzin qaldı. Bərabərdir x bölünsün 2 yarıda. Burdan tənasüb eləyərək 1 Bir e, x-a vurarıq. 2-ni də bu hissəyə vuracağıq. Olacaq x-a vurulsun 2 bərabərdir 1 vurulsun x-a. Görək bu ifadə varmı burada? x-a vurulsun 2 bərabərdir x-a. Cavabımız C variantı. Da bunu açma, vura açmağa ehtiyac qalmadı. Sonra ə, keçirik 95-ci suala. Deyir ki, bir maşında 48 sentdir. O birində bunun 2/3 hissəsi qədər kartof var. Hər gün 8 sentdir kartof satılmaqla iki maşındakı kartofu neçə günə satmaq olar? Birinci maşında 48 sentdir. İkinci maşında isə bunun, yəni 48-in 2/3-ü -si qədər 48-i 3-ə bölüb çıxıvradıq. 16-nı da 2-yə vurduqda 32 sentinir. İndi sentinləri toplayaq. 48 üzərinə gəl 32. Eldiyəcək 80 sentinir. Əgər ki 80 sentinəri gündə 8 sentinerlə satsaq 80-i bölərik 8-ə. 10 gün bizə zaman lazım olacaq. Cavabımız A variantı. Növbəti sual 96-cı sualdır. Deyir, ata ilə oğlun indiki yaşları cəmi 43-dür. 5 il sonra oğlun yaşı 11 olacaq. Atanın 3 il əvvəlki yaşını tap. Birincisi, əgər ki oğlun 5 ildən sonra 11 yaşı varsa, 5-i çıxarırıq, indi 6 yaşı var. Əgər oğulla atanın yaşı hazırda 43-dürsə, 43-dən çıxarıq 6-nı, atanın yaşı çıxar. 37. Atanın indi 37 yaşı varsa, 3 il əvvəlçi neçə yaşı olub? Çıx 3-ü. 34 yaş. Cavabımız E variantı. Növbəti sualımız 97-ci sualdır. Sürət məsələlərinə aid olan bir sual tipidir. Gəlin baxaq görək. Necə bir sualdır. Aralarındakı məsafə 234 kilometr olan A və B şəhərlərində eyni zamanda qarşı-qarşıya velosipedçi və motosikletçi yola düşdü. 2 saatdan sonra onlar arasında qalan məsafə 114 kilometr oldu. Motosikletçinin sürəti velosipedçinin sürətindən 4 dəfə böyük olarsa, velosipedçinin sürəti nə qədərdir? A şəhəri var, bir də B şəhəri var qarşı-qarşıya gedirlərsə. V1 burdan çıxır, V2 burdan. Birinin sürəti x qədərdir, birinin sürəti 4x qədərdir. E Siniz də var. Nə qədərdir? 234. 2 saatdan sonra 114 kilometr qalır aralarında məsafə. O zaman biz nəy nəyi toplayarıq? x + 4x vurulsun 2 = 234-dən gedilməyən məsafəni çıxırıq 114-dür. 114-dür. Çıxırıq. Çünki o məsafə gedilməyəcək. 5x * 2 = 234-dən 114-ü çıxanda 120. 5x də bərabərdir 60-a. 120-ni 2-yə böldük. x də bərabərdir 12. 112düsə sürəti Ə, e, deməz velosipedçinin sürəti nə qədərdir? Böyük olanı soruşur. Ağər ki, sürəti zəif olan motosikletçinin sürətin, ə, e, demə velosipedçi və motosikletçi yola düşür, 2 saatdan sonra onlar arasında qalan məsafə 114 km olur. Motosikletçinin sürəti velosipedçinin sürətindən 4 dəfə böyükdür. Velosipedçinin sürətini soruşur bizdən. 12 kilometr/saat olacaq. Sonra keçirik 98-ci suala. Yenə sürət mövzusuna aid olan bir sual tipidir. 98-də aralarındakı məsafə 32 kilometr olan iki stansiyadan eyni zamanda əks istiqamətdə sürətləri 63 və 74 kilometr/saat olan iki qatar yola düşür. 4 saatdan sonra onlar arasındakı məsafəni tapın. Birincisi, aradakı məsafə 32 kilometrdir. Biri bu istiqamətdə gedir, biri də bu istiqamətdə. Əks istiqamətdə sürət məsələləri toplanılacaq. Yəni 63-nı 74-ü toplayıb vuracaq 4 saata. Bərabərdir 548 kilometr eləyəcək. 548-in də üstünə bu ortada qalan gedilməyən məsafəni də gəlməliyik. 548 + gəl 32. 580 kilometr. Cavabımız D variantı. Növbəti sualımız 99-cu sualdır və kater məsələlərinə aid olan bir sual tipidir. Deyir ki, qayıq çayın axını ilə 3 saatda 50 kilometrə çatdı. Çayın axma sürəti 2 kilometr/saat olarsa, qayıq çayın axınından qarşı 2 saatda neçə kilometr yol gedər? Birincisi 51-i bölərik 3-ə, düşəcək 17. Bu nədir? Axın ilədir. Həm qayıq, həm də çayın sürətinin bir yerdə 17-dir. İndi axına qarşı deyir bizdən. 17-dən çayın sürətini çıxacağıq 2-ni. Qalacaq 15 kilometr. Bu qayığın öz sürətidir. 15-dən 1 dən də 2-ni çıxmalıyıq ki, axın əksisi olsun. Yəni 13 kilometr/saat olsun. 13-ü də vuraq 2 saata 26 kilometr. Cavabımız D variantı. Növbəti sualımız 100-cü sualdır və sonuncu sualdır. Aralarındakı məsafə 1798 kilometr olan A və B məntəqəsində eyni anda sürətləri 81 km/saat və 74 km/saat olan iki avtomobil qarşı-qarşı hərəkət etməyə başladı. Hərəkətə başladığıdan 7 saat sonra onlar arasındakı məsafə neçə kilometr olar? Ağar sürətlər qarşı-qarşı yatsa, e, sürətləri toplayaq. 81 + 74 və 7 saat yoldu olubsa vururuq 7-yə. Bu eləcə 155 vurulsun 7. 1085 kilometr bunlar 7 saata gedə bilər. Amma ümumi yolumuz nə qədərdi? 1798. Və gedilən yolu çıxarırıq 1085-i. Qalacaq nə qədər? 713 kilometr. 713 kilometr. Deməli, axırıncı sualımızı izah elədik. E, videoya baxın. Hansı suallarda çətinliyiniz olsa, şərh bölməsində qeyd eləyə bilərsiniz. Çalışacağıq ki, imtahana qədər sizlər üçün mütəmadi olaraq sınaq sualları paylaşaq və sizlər yararlanasınız.